Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir, icra hakimiyyətinə yaxın, 11 saylı məktəbə yaxın. Qanuni 2 otaqlı kupçalı mənzildir. Yeni təmirdən çıxıb yaşayış olmayıb, bura mənzilin qonaq otağıdır. Mənzil yerləşir 5 mərtəbəli yeni tikilmiş binanın 2-ci mərtəbəsində. Burada mənzilin yataq otağı yerləşir. Yataq otağının qarşısında açıq balkonu var. Çox münasib qiymətlə satışa çıxıb. Hal-hazırda Xırdalanda bu qiymətə qanuni 2 otaqlı mənzil yoxdur. Sənədi kupçadır. Bura mənzilin giriş qapısıdır. Girişdən qarşıda sanitar qovşağı yerləşir. Ümumi sahəsi 55 kvadrat metrdir. Bura mənzilin mətbəxidir. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəniz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.